Və gəldik çatdıq digər müzakirə mövzusuna. Az əvvəl dedim, böyrək problemlərini müzakirə edəcəyik. Və bizim dəyərli bir dostumuz var, Rəşid doktor. Və böyrəklə bağlı nə suallarınız olarsa, növbəti bir saat ərzində eşitməyə və cavablandırmağa hazırıq. Vaxt demədən buyursun, gəlsin studiyamıza. Həkim nefroloq Rəşid Mahmudov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasının nefrologiya şöbəsində interna keçib. Bir sıra ölkələrdə beynəlxalq kurslarda iştirak edərək sertifikat qazanıb. Türkiyənin Ankara şəhəri Qazi Xəstəxanasında kurs keçib. Böyrək, CD ifrazatı sisteminin kəskin və xroniki iltihabı xəstəlikləri, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, böyrək çatışmazlığı, böyrək taşı xəstəliklərinin müalicəsi ilə məşğul olur. Doktor, xoş gəldiniz. Təşəkkür edirəm, sağ olun. Ərazınız xeyir. Böyrək problemlərini müzakirə edəcəyik. Böyrəkdə, belə deyək də, nefroloqa aid olan məsələləri bugün müzakirə edəcəyik. Bəli. Adətən, uroloji və nefroloji mövzularda insanlar biraz, belə deyək də, fikir qarşılığı yaşayırlar. Yəni, bizim müzakirə mövzumuz davam etdiyicə, söz gedən problemləri özünüzdə yaşadığıca, yaşayırsınızsa, bu əlamətləri hiss edirsə, bunları özünüzdə gördüyücə, buyurub zəng vura bilərsiniz. 585-35-15-də eşitməyə hazırıq. İltap. Sistit. Sistit. Bu sistit nədir? Niyə yaranır ki? Birinci növbədə təşəkkür edirəm. Bu gün həkimlərin peşə bayramdır. Bütün həkimləri təbrik edirəm. Mən sizi təbrik edirəm, siz başqasınız. Təbrik edirik. İçində bizim kolleqalar, yəni bizim iş yoldaşımız olmaq şərtində hamısını təbrik edirəm. Mən hamı həkimlərə cansağlıq arzulayır. Mən bir dənə həkimlərə səbr arzulayıram. Cansağlıq həmişə var. Həkimlər peşə bayramı necə qeyd edirlər adətən? Həkimlər adətən çox hallarda xəstə ilə məşğul olan vaxtı qeyd edir. Yəni, iş günü olur həmən günlər. Belə istirahət günü çayılmır. Yenə də hamısını təbrik edirəm, səbr arzulayıram hamısına. Və sizə eyni zamanda da, belə deyək də, tez sağlan xəstələr arzulayıram ki, o problemləri tez həll edəsiniz. İnşallah. Bugün mən niyə sistitdən danışıram? Çünki keçən dəfəki verilişdən sonra bizə müraciət edənlər sistitlə uretriti qarışdırırlar. Bə onları gələn fərqini deyək, səbəblərini deyək. Deməli, sistit sidik kisəsinin iltihabı, qeyri-spesifik, selili qişasının iltihabı xəstəliyidir. Yəni, mən çəkim göstərim, təsəvvür eləyək ki, bu bir sidik kisəsidir. Bu sidik kanalıdır. Qadınlarda sidik kanalı biraz geniş olur. Ona görə sistə qadınlar 2 dəfə, 3 dəfə artıq yoluxurlar kişilərə nisbətən. Amma kişilərdə bir balaca dar olur. Hətta qadınlarda 4-5 cm qədər enli olur. Yəni, CD kanalının uzunluğuna görə də qadınların və kişilərin xəstələnməsinin... Enliliyinin anatomik quruluşuna görə, bəli, enli olmağına görə. Və selili qişası, hər bir CD qişasının, yəni hər bir orqan selili qişası olduğu kimi CD qişasının selili qişası var. Və sistit sırf CD qişasının iltihabı xəstəliyidir. CD kanalının deyil. Yaxşı, uretrit olmadan sistit olarmı? Bəli, olar. Və sistit olmadan da uretrit ola bilər. Yəni, bu həm qadın kişiyə baxır, fərqəl, həm də klinikasına görə baxır. Yəni, çox xəstələr gəlir, deyir, mən sistitəm. Yəni, deyə çoxsu da kişi xəstələr gəlir, deyir, sistitəm. Amma bir fikirləşək ki, 100 nəfər kişinin içində 2-3 dənə sistitli xəstə tapa bilərik və ya bilmərik. O sistit olan özündən nə hiss eləməli? Deyəcəm hamısını. Amma qadınlarda isə 100 nəfərin içində 50% sistit xəstəsidir. Bəli. Sistiti necə bilmək olar? Bax, sistit xəstəliyin birinci əməli gələmə səbəbini deyəm. Birinci başlayır uşaq yaşlarından, qız uşaqları. Belə deyək də, yəni 4-5 yaşında adam qız uşağı heç vaxt sistit xəstəliyi tuta bilməz. Bunun bir dənə səbəbi var. O da, yəni, yoluxma yolu nədir? Uşaqların gigiyenasına fikir vermirlər analar çox vaxt. Mən deyirəm, keçin dəfə demişdim, az qalan istəfər gəlib məni deyək ki, sən niyə elə demsən? Amma gəlin düz danışağında, CD kisəsinə infeksiya bağırsaqdan keçir. Yuyulma qaydası var uşağın. Bağırsaqdan önə doğru yox, tərsin olmalıdır. Arxadan önə heç vaxt yuyulmalı deyil qız uşaqları. Kişi, oğlan uşaqlarında CD kanalı dar olduğuna görə orada infeksiyanın keçmə ehtimalı qızlar nisbətən 3-4 dəfə aşağıdır. Yəni, ola bilər keçməsin. Çox nadir hallardır. Mən üzr istəyirəm, doktor. Ola bilsin ki, baxın, bizi hal-hazırda izləyən və bizim, belə deyək də, tənqid atəşinə tutacaq insanlar var və baxırlar və bir bəhanə də axtarırlar ki, bəzən ki, görək nə dedir və biz başlayaq onları tənqid eləməyə. Söz gedən mövzularla bağlı efirdə danışmaq ayıb deyil. Söz gedən problemlərlə bağlı, illərlə bu problemi davam etdirmək, mütəxəssisə müraciət etməmək, səhv məlumat vermək, bax, bunlar da ayıb olan. Əgər
Həqiqətən də həkimin dediyi o nüanslara diqqət eləsəz, nə qədər ailə inciməsinlər, həkimə düşməkdən qurtular. Hı. Bu reallıqdır da, yəni xəstəxanaya getməkdən qurtular. Bu kimsə kefindən yetmir ki, yəni bu reallıqdır da. Yəni o qız uşaqlarını gigiyena qaydalarına əməl etməlidir. Bu sistemə gəlir. Və bu sistiti demək olar ki, analar çox vaxt həkimə müraciət eləmirlər. Yəni gələndə artıq görürük ki, artıq sidik kisəsinin divarı, ümumiyyətlə sidik kisəsinin divarı 4 millidən aşağı olmalıdır. 4 millimetrdən aşağı. Amma 4-5 yaşında qız uşağı gəlir ki, bu 7, 8 və yaxud da ki, çox millimetr bir qalınlaşır. Qalınlaşır. Bəli, bu qalınlaşma nə deməkdir? Sidik ümumiyyətlə steril bir şeydir. Sidik kisəsində ümumiyyətlə sidik kisəsi elə bir quruluşa qurulub. Allah onu elə qurub ki, orada özünü müdafiə sistemi var. Yəni hər deyəndə o xəstələnə bilməz. Ora infeksiya düşə bilməz. Görün də biz onu nə vəziyyətə salırıq ki, artıq o sistit orada infeksiya yol açır və hətta sistit mən reklamda da demişəm. Sistit böyrək çatışmazlığı yaratma səbəbinə görə ikinci üçüncü yerdə durur. Sistit böyrək çatışmazlığı yaradır. Bəli, yaradır, bəli, yaradır, yaradır. Niyə yaradır? Biz yatırıq axşam, qadın xeyri. Gecə səhərə qədər sidik kisəsinə bizdən asılı olmayaraq şərtsiz refleks şey sidik yığılır. Aha. Və yığıldıqca bu sidik axarı iki dənə bir sağa, biri sola. Bunun ağzında sfinkter var. Yəni büzür, büzüyücüdür. Və bu onun üçündür ki, burada sidik geri qayıtmasın. Ona görə böyrək daşı xəstəliyində həmişə daş düşəndə yuxarıdan aşağı rahat gəlir və bu da ilişir qalır. Çox vaxt daşı bəli, lazerlə parçalayanda buradan keçməməyinə görə parçalayır. Bura yəni sıxılır, spazm olur, ona görə o daraldır və daş keçmir. Və biz sidik kisə dolu sidik yatır. O demək deyil ki, bu tam bağlanır. Tam bağlanmır. Arasından sızma ehtimalı ola bilər. Bəli, arasından sızır və sızan sidikdə milyon dənə mikroblar var. Sistitin əmələ gəlməsində iştirak edən Escherichia coli-dir, proteid çöpləri, bağırsaqdan keçən çöplər, streptokokdur, stafilokokdur, qram mənfi, qram müsbət çöpləridir ki, bunlar hamısı qayıdır böyrəyə və bu hələ bir müddət xəstəni incitmir. O vaxta qədər incitmir ki, böyrəyin fəaliyyəti 30% qədər düşənə qədər. Böyrəyin bu adam böyrəyi 30% fəaliyyəti düşənə qədər heç nə hiss eləmir, elə mi? Təzyiq verə bilər. Böyrək xəstə böyrəklə o vaxt həkimə gedir ki, 99% hallarda burada bir daş olsun. Yaxşı doktor, o bayaq dedisə 4 millimetrdən 7-8-ə qədər qalınlaşır. O qalınlaşma prosesini uşaq hiss eləmirmi? Xeyr, o qalınlaşma prosesində heç bir ağrı olmur. Sadəcə sidiyə gedəndə, məsələn, sistit xəstəsi günə 30 dəfə sidiyə gedir. Bu normal hal deyil. O sidiyə getmə də deyil. Gedir, bir damcı sidik gələn kimi rahatlaşır. Duran kimi təzən bir də 3-4 saniyə ərzində, 10 saniyə ərzində 3-4 dəfə sidiyə gedir bu adam. Belə bir şey yoxdur. Bu normal hal deyil. Gəlin belə eləyək də. Sözgədən problemi yaşayanlar, əgər övladınız bu problemi yaşayırsa, əgər özünüzdə varsa, lap deyək ki, çəkinirsə, fərəzən vurma, adınızı deməyə çəkinirsiniz, biz sizin adınızı qeyd etməyə bilərik, yəni anonimliyi qoruya bilərik. Ekranda olan nömrələr zəng vurmaqla siz suallarınızı birbaşa Rəşid Mahmudov ünvanlaya bilərsiniz. 585-35-15-i zəng vuraraq bu problemdən qurtulma yollarını aydınlaşdıra bilərsiniz. Və yeri gəlmişkən, Rəşid doktoru özün, istəyirəm ki, öz dilindən desin, xüsusi olaraq bir mərkəz yaradıb, bəli. Mahmudov Böyrək Mərkəzi. Xeyirli uğurlu olsun yeri gəlmişkən. Və burada böyrək problemləri ilə bağlı, nefroloji problemlərlə bağlı xüsusi endirim paketləri təqdim edirlər. İndi özü bu barədə ətraflı məlumat versin bizə, xahiş edirik. Deməli, bizim böyrək mərkəzimiz əsasən mənim təşəbbüsümlə yaranıb. İnşallah qısa bir zamanda fəaliyyətə başlayacaq. Və bizdə burada 3 paket müddətsiz gedir hələ ki. Yəni, müddətsizdir endirim paket. Bunlardan biri nefroloji paketdir. Yəni, buna mən böyrək çatışmazlığı paketdə deyirəm. Çünki bunun tərkibində nə var? Həkimin qəbuludur, ultrasəs müayinədir, uroloji paket. Sidin manazidi, kreatin, azot qalı və sidik cövhəri. Bunların hamısı böyrək çatışmazlığında verilən analizlərdir. Ona görə bunlara ya nefroloji və ya böyrək çatışmazlığı paketdir. 60% endirimləndir bunlar. Və sistit paketimiz var bizim. Sistit paketdə yenə UZI, uroloji paket olacaq, sidin manazi olacaq orada, həkim qəbulu və sidin əkilməsi olacaq. Bunlar hamısı, bu 50% endirimlə və bir də böyrək daşı paketimiz var. O da həkim qəbuludur, ultrasəs müayinə, uroloji paketdir, sidin manazi, qanın manazi. Bunlar da 50% endirimlə olacaq, hələ ki müddətsiz davam edir bunlar bizim mərkəzdə. Yəni bizim mərkəzi açmanızın məqsədimiz odur ki, xəstəyə dializsiz həyat bəxş eləyək.
Yəni böyrəklə bağlı, böyrək həkiminin ən arzu etmədiyi məqam böyrəyin itirilməsidir, böyrək çatışmazlığıdır. Böyrək çatışmazlığının qarşısını almaqdır. Əsas məqsəd budur və buna gedən yolda qarşınıza çıxan bütün xəstəliklərlə mübarizə aparırsınız. Birisi sistit. Yaxşı, sistiti dediniz ki, erkən mərhələdən uşaq hiss etməyəcək. Uzaq başı necə hiss eləyəcək? Yəni CD-yə çıxmaqda bir şey də var. Bir dənə deyim. O siz deyirsiniz necə qalınlaşı hiss eləmir. Bax hər dəfə CD-yə getdikcə, bu CD-nin deməli içində olan infeksiya, streptokokdur, kolidir və yaxud da ki stafilokokdur ya proteçofidir. Bu CD deməli kisəsindən CD kanalına keçən yerdə bir dənə qapaq deyilən bir şey var. Lord desək. Orada da var sfinkter. Bəli. Yəni biz orada CD kisəsində CD 3 milli qarama qədər olana qədər bu açılmır. Bu 300 millin keçən kimi beyindən siqnal onurğa sütunu vasitəsilə gəlir ki, CD-yə getmək istəyirik və bu açılır. Amma sistitdə infeksiya gəlir düşür bura, bu açılmır. Açılsa da məcburiyyətdən çox elə bir məqamda, yəni bir damcı silik gəlməklə açılır və o da müvəqqəti olaraq 1-2 saniyəlik xəstəni rahatlaşdırır. Hətta xəstənin silik kisəsi hiss edir ki, doludur, amma gedə bilmir siliyə. Və mən bir şey də qeyd edeyim ki, mən sistitdə dediyim bir dənə şey var ki, onu heç bir yerdə eşidməyiblər. Sistit xəstələrinin bir dənə başqa xəstələrdən, böyrək xəstələrinin əlaməti odur ki, sistit xəstələrində çox halları gözdən yaş gəlir, xəbərsiz. Hardan, yəni bədəndən maya çıxa bilmədiyi üçün CD-yə çıxa bilmir xəstə və mərkəz sinir sistemində qıcıqlanma olur və gözdən yaş gəlir. Yəni bunu xəstə hiss eləmir. Xəstə sadəcə durub güzgüyə baxanda hiss görür ki, gözdən yaş gəlir. Yəni o dərəcədə narahatlıq yaradan bir xəstəlikdir bu. Və biz o hansı ki xəstə tez CD-yə gedir, ağrılı göynəmə gedir. Hər ağrı göynəmə getdikcə orada qanlılaşma gedir. Və CD kisəsində qanlılaşdıqca CD-yi çolata bilmir. Deməli, bu ağrı ilə, sancı ilə özünü bir uza vermir, amma valideynlər övladlarınızdan söz gedən əlamətləri hiss eləsəz, mütləq, artıq şübhələnə bilərsiniz. Qız uşaqların çox vaxt, mən həmişə onu demişəm, yenə də deyirəm və yəni bu əhali bilənə qədər demək lazımdır onu ki, bəzən hamının tip savad ola bilməz. Amma bunun üçün tip savad lazım deyil. Siz CD kisəsində əgər uşaqda ağrım göynəmə varsa, onu marqanisiz suda otuzdurub, isti vanına qəbul eləyətdir, CD-yə çıxmaq absurd bir şeydir. O neyini, o ancaq onun xəstəliyi dərinləşdirə bilərsən. İsti, o vaxt, düzdür, ondan sonra CD-yə gedir. Amma niyə gedir? Çünki bu yol biraz isti vurduğunuz gibi, necə ki təzyiq yüksək olanda, damar daralanda, ayaqısı suya qoyurlar, damar genləri təzyiq düşür. Eyni sistemdir. Yəni bu kanal genişlənən kimi CD-yə çıxır, amma onu fikirləşmir ki, bu suda 15 dəqiqə, 20 dəqiqə oturduqca o gedən CD-yin olan su bu geri qayıda bilir və CD kisəsi üçün o su zərəridir. Yəni problemi daha da dərinləşdirə bilir. İndi 15 dəqiqə oturursa düzəlir. Bir müddətdən sonra yarım saat, 1 saat oturursa gedə bilməyəcək ümumiyyətlə. Yəni nəyə görə? Çünki öz problemini o dərinləşdirir yavaşlar. Və insan, yəni mən bir dənə bir haşiyə çıxım ki, yer üzərində canlıların içində yeganə düşüncə insana verilib də. Yer üzünün əşrəfidir. Yəni bizim hər birimizin qan qrupumuzdan, əlimizin barmağının izindən, saçımızdan, gözümüz rəngindən dünyanın heç bir yerində yoxdur, heç kimdə də yoxdur. Bu düşüncəmiz varsa, niyə onu bildirməyək ki, biz niyə ağırlaşdıraq ki, CD kisəsini divarın qalınlaşdırdı? Bir xəstəmiz var idi, 20 milliyə qədər CD divarın qalınlaşdırmışdı. 2 cm bəli, CD kisəsinin bax, divarı qalınlaşmışdı. Demək olar, ona CD kisəsi demək. Axırdan bizə dedi, mənə dedi ki, doktor, bəlkə bu CD kisəsini götürək, yerinə başqa bir şey qoyaq. Mən üzr istəyirəm, deyək ki... bax, elə bir müraciət elədi mənə. Yəni, onu götürüb yerinə başqa bir şey qoymaq mümkün deyil. Mən üzr istəyirəm, deyək ki, bir qız uşağında CD kisəsinin divarı 4 mm-dən 7-8-ə qalxıb. Valideyn yalnız bundan sonra gəlib yanınıza və siz müayinə aparmışsınız, görmüşsünüz ki, onda sistit var. Onda müalicə prosesi aparmaqla 7-8-dən 4-ə qayıtmaq mümkündürmü? 7-8-dən 4-ə qayıtmaq mümkündür, bəli. Amma bir şey səbəb var. O xəstənin İndidən sonra nə qədər ki yaşayacaq, 4-5 yaşı var, yaşayacaq məsələn 70-80 il. O müddət ərzində o sistit ağrıları onu hər gün tuta bilər. Qışda tuta bilər, soyuq olanda tuta bilər, qrip olanda tuta bilər. Tutmamaq üçün bir dənə səbəb. Bəzən analar gətirir, doktor, siz müalicə elədiniz, keçdi. Bir aydan sonra yenə qayıtdı. Mən müalicə elədim, keçdi. Mən divarı 7-8 millini endirdik, biz 3 milliyə deyək. Ya 4 milliyə endirmişik. Mən demirəm ki, bu indən sonra olmayacaq bu. Xeyr, bu uşağa apar, soyuq su ver. Yenə həyata davam eləyir, yenə də eyni alışqanlıqlar davam eləyir. Bəli, gigiyenik qaydalar nəzarət eləmək eyni şeydir. Yenə yoxmu ola bilir. Bəli, çünki hər bir xəstəlik bədəndə iz qoyur. Və nə vaxtsa indi qayıtmayan sistit, məsələn, yay aylarında sistit müalicə eləmək çox asandır. Çünki hava istidir. Amma o xəstə həmən problem düzəldi, hələ yayın özünü deyirəm. Yəni problem düzəldi, CD-yə getmə normallar, uşaq oldu, böyük olu, fərqi yoxdur.
Bir dənə gedir dəniz sahilinə, girir suya və salam. Gəlin belə deyək, qısa bir reklam fasiləmiz olacaq. Ondan sonra bu müzakirəni davam etdirəcəyik. Reklamlar. Studiyamızın qonağı nefroloq Rəşid Mahmudov. Müzakirə mövzumuz sidik kisəsinin iltihabı. Və sidik kisəsinin iltihabını aparan səbəblər, bundan qurtulma yolları, sidik kisəsinin iltihabının fəsadları. Sizdə də sözü gedən əlamətlər varsa çəkinmədən zəng eləyin deyə burdan belə deyək, hər kəsə bir çağrıda, Türklər demək ki, çağrıda bulunduq, çağrış etdik. İndi bir izləyicimiz telefon xəttində olmalıdır. Eşidək biz onu, adını səsləndirməyəcəyik, amma sualını eşidə biləcəyik. Salam, eşidirik biz sizi. Salam, əleyküm. Eşidirik, hər vaxtınız xeyir. Buyurun, canlı yayındasınız. Sualın, probleminiz nədir? Problemim, mən hamilə olandan sonra sistit oldum bir dəfə, elə birinci hamiləlikdə, haradasa bir 5 il bundan qabaq. Ondan sonra, hamiləlik bitdikdən sonra təzdən yenə o davam eləyirdi məndə, 2 aydan bir, 3 aydan bir olurdu. Sonra müalicə aldım. Müalicədən sonra elə bil ki, mən o hamiləlikdən 4 il sonra təzdən hamilə qaldım. Həmin hamiləliyin də 3 ayında yenə oldum. Onda da yenə həkim nəsə bir dərman dedi, onu atdım bir 10 gün. Ondan keçdi. İndi demək olar ki, 1 il olar da üstündən keçib. Yəni bu gedib qayıtma, yəni bunu nəsə təzə müalicə olmalı, yəni yoxsa bu belə dayanıbsa mənim böyrəyimə fəsad mı verir, bayaq həkim danışdı. Aydın. Sualınız var mı? Yox, sualım yoxdur. Bir dənə şey deyim ki, mən də tez-tez residiv verən təkrarlanan sistitlər protez çöpləri hesabına olur və həmən sistitlərdə sidiyin əkilməsində eşerika koli deyilən bir çox çətin... Üzürsəm, izləyicimiz qalsın mı xəttə yoxsa... Yox, sualım yoxdur. Yəni, başa düşdüm onun sualını. Dəstək asın, televizordan izləyin, həkimiz aydınlıq gətirəcək. Yəni, o protez çöpləri hesabına təkrarlanır bu sistitlər, yəni sistit əlamətləri. Amma bir şey də var da, yəni gərək bunun sistit olub-olmadığı təsdiq olunmalıdır. Bunu yəni, təsdiq eləmək çətin hər, bir şeydir. Bəli, hər, onu təsdiq eləmək elə çətin deyil. Yəni, hər sidiyə gedəndə yandırma, göynəmə sistit deyil ki. Sistitin diaqnozunu qoymaq üçün iki dənə yəni, deyə, müayinə metodu var. Biri mütləq mənada ultrasəs müayinəsidir, sidik kisəsinin divarın qalınlığı. Bir də sidiyin əkilməsidir. Sidik kisəsinin divarı qalındırsa, deməli sistitdir. Sistit var, bəli. Və sidiyin əkilməsini veririk həmən vaxtı. Aha. Eyni cavablar eyni tuşarsa, yəni orada da infeksiya, eşerika kolidir, proteidir, stafilokokdur, kandidadır çıxarsa, deməli bu 99% sistitdir. Artıq tez-tez təkrarlanan sistitmə, yəni bu tez-tez təkrarlanmaq o deməkdir ki, yəni bu müalicə istəyir. Sistitin müalicəsi, yəni onu sırf nefroloqlar məşğul olur onunla. Amma sistitin müalicəsində, mən keçən dəfə bir verilişdə demişdim ki, sistitin müalicəsində azanterapiya olunmasa xəstə. Orada, azanterapiya? Bəli, orada effektdən söhbət gedə bilməz. Belə effekt olacaq. 3 aydan bir. Bəli. 3 aydan bir, 4 aydan bir, 6 aydan bir ya 1 aydan 10 gündən bir təkrarlanacaq. Bax, amma azanterapiya nədir? Azondur, O3. O qanda normalda oksigendir və o atomu O3 bu parçalanır qanda oksigenə və plus atomlar oksigenə. Bu atom bu işi görən bütün budur. Bütün qabanı nə keçsən virus infeksiya hamısını dağıdır, məhv eləyir. Baba bu. Bu atomar oksigen. Bunu da minimum 5, 6, 7, 10 seansa qədər eləmək olar. O da baxır xəstəliyin gedişatına, yəni ağırlıq dərəcəsinə. Sistit nə qədər çox davam eləyirsə, bir o qədər böyrəklərdə zədələnmə daha tez baş verir və daha dərinləşmə daha tez gedir. Ona görə də yəni sistitin qabağını almaq üçün birinci növbədə müalicədə effekt olmursa, gigiyenik qaydanı düzəltmək lazımdır. Paralel olaraq. Söhbət gigiyenikdən qidaya da fikir verir. Məsələn, baxın, acıq duz qidalar. Sitotlu qidalar, qıcıqlandırıcılar, tomatlar, belə pomidor soslar. Bunlar yəni sistiti dərinləşdirə bilir. Yəni tez-tez bu əlamətləri verə bilir, yandırma, göynəmə, getmə. Gündə 30 dəfə, 25 dəfə sidiyə çağırış, sidik kisəsi doludur, hissiyat var ki, çoxdur, amma gedir heç nə yoxdur. Əslində qalsa sidik kisəsində sidik yoxdur. O divarın qalınlaşmağı, o sidiyin dolu olmağını göstərir. Var və bu bəli. Tərkibli qidalar da yeyiləndə gedir onu biraz qıcıqlandırır. Bəli. Xəstə elə bilir ki, sidik kisəsi doludur, amma sidik kisəsi dolu deyil. Gedirsə bir damcı sidik düşən kimi, yəni sidiyə gedən kimi artıq görür ki, rahatlaşdı. Və oradan durub bir 5-6 saniyə sonra bir də qayıdır həmən sidiyə getmək üçün. Gəlmir sidik. Mən özür istəyirəm. Böyrək problemləri ilə bağlı çoxlu maye qəbul eləmək, yəni məsləhətdir. Məsləhətdə olan bir şeydir.
sistiti yalnız çoxlu maye qəbul etməklə, yəni sidik kisəsini daim yumaqla, bu formada yumaqla müalicə etmək mümkündür mü? Sidik kisəsini biz nə ilə yuyuruq? İçdiyimiz su, maye. Sidiyə belə gəlir də. Sidiyin də tərkibində urobilinogen, urokron var, minlərlə kreatinin var, minlərlə yəni mikrob infeksiya var. O nə yuyacaq sidik kisəsini? Sidik kisəsini yumaq üçün uretral kanaldan girilib yuyulur sidik kisəsi. Və çoxlu maye içməklə sistiti düzəltmək, sistiti yəni sistit xəstəliyinin gedişatında bir dönüş yaratmaq bu tamamilə düzgün olmayan bir şeydir. Necə yarada bilərik? Nəticə verməz deyirsiniz. Xeyr, əksinə qalsa daha da ağırlaşdırır vəziyyəti. Xəstənin sidiyə olsa gedə bilmir. Bu suyu niyə içir bu qədər? Yəni bunu bunu bilmək üçün burada heç də biraz bir balaca düşüncə lazımdır. Belə deyək, məntiqlə basıb çıxartmaq istəyirdi. Bəli, bəli. Hə, olur, amma yəni sidiyə gedə bilmir. Mən tutaq ki, sidik kisənin yolu bağlı. Məsələn, qadın kişilərdə prostat adenoması. Sidiyə gedə bilmir, katetrdə qoyulmur. Bu mayeni niyə qəbul edirsən? Yalnız sidik gedə bilmir. Bəli. Xeyr, o ayaqlara verəcək. Aşağı ətraflarda şişmələr mə gəlir. Sidik gedə bilmir. Niyə olmalıdır? Geri qayıtmalıdır. Bura partiyası deyil ki, sidik kisəsi. Geri qayıdacaq, yığılacaq ətraflara, atok yaradacaq, yəni ödəm yaradacaq. Bu ödəmlər də artıq təzyiq verəcək, laxtalan verəcək və başqa durğunluq əlamətlər yaradacaq. Yəni, sistiti çoxlu maye içmək əslində qalsa müalicə yoluna düşərsə gər, yəni müalicəni aparan həkim düz aparırsa. Yəni, sidik bədəndən çıxmağa başlayarsa. Bəli, sidik bədəndən rahat şəkildə çıxa bilərsə, bəli, gün ərzində 3 litr su içsin. Qışı, yayı fərqi yoxdur. Mən hər şey demişəm, qışda da 3 litr içmək lazım, yayda da. Fərqi yoxdur. Yayda hətta 4 litr də içmək olar. Onu soruşum sizdən. Bəli. Sistit olmadan, sadəcə olaraq çoxlu maye qəbul etməklə bunun profilaktikasını həyata keçirmək mümkündürmü? Ümumiyyətlə, böyrək xəstəliyi yaranmamaq istəyiriksə, İşlətmək lazım böyrək. Gün ərzində, bəli. Mən keçən verilişdə demişdim, ildə 2-3 dəfə sidikozu tabletka qəbulləmək lazımdır. Böyrəklər yatıb. Bax, bir dəqiqə biz danışırıq, bizim böyrəyimiz sakit işləyir. Biz elə bilir işləyir də, sidiyə gedirik. Nə olsun sidiyə gedirik? Hər sidiyə gedməklə böyrəyin işləmə faizini 100% deyəmək olar. Xeyr, arada böyrəyi sirkələmək lazımdır. Şərt o deyil, gedib ultrasəs müayinədən keçən sidiyə analizi verəcəksən, yox, xeyr. Sirkələmək, yəni yatmasın böyrək, orqan oyaq qalsın. Yəni, çoxlu maye içmək o deməkdir ki, ya sidikovuzu qəbullədin, ya maye. Sidikovuzla biraz təzyiq problemi yaradar. Ona görə çox adamlar qəbulləmir. Həddən artıq çox maye içməyin də mənası yoxdur. Biz burdan böyrək sirkələməyə deyirik, oqbanın düşməklə sirkələməkdən söhbət getmir. Yəni, böyrək onda böyrək sallanması yarana bilər. Çox oqbanın düşməklə sallanma olar. Sirkələməkdən danışmırıq. Böyrəyi yəni biraz işlətmək, biraz ayıltmaq, yüzə salmaq lazımdır ki, biraz işləsin, özünü təmizləməklə məşğul olsun. Bəli. Ona görə mayın qəbulunu normal əgər sistiti yoxdursa, bu dəqiqələ qadın tapı olmaz ki, onda sidik problemi olmasın. Yəni çox nadir olur, amma sırf sistitdə çoxlu maye qəbul eləmək düzgün bir şey deyil. Amma normal böyrək sidik kisəsidirsə, heç bir kristalı olan olsun, əksinə böyrək kristalla daşdan başqa, ölçüsü 1 santidan yuxarı olan daşdan başqa, qalan xırda 4-5 milli kristalla ta 9-a qədər o kanaldan keçmə ehtimalı böyükdür, keçə bilər. Çoxlu maye qəbulləməlidir. Yəni, kristalın özünün orada qalmağı da problemdir. Amma yenə də maye içmək. Bir sistitdə, bir də böyrək çatışmazlığı deyilən bir şey. Yəni, böyrək çatışmazlığı artıq xəstəlik deyil. Bu bir bəladır. Yəni, fəaliyyət yoxdur. 25%, 15% fəaliyyət çıxmır maye. Sidikovcu vursan da çıxmır. Yəni, elə ki, xəstələr o vəziyyətə gəlir ki, artıq diyaziz edirlər. Yəni, bədənə işləyək. Bir stəkan su, 200 qram su. Bədənə 2 litr su kimi görsənir. Yəni, bir stəkan içir su. Süzmür və yığılır aşağı ətraflara, yuxarı ətraflara, üzə, qulaq ardına, boyuna, bəşir. Elə bilirsiniz ki, elə bir stəkan su içməyin, elə bir 2 litr su içməyin. Eyni əlamət verir. Normal adam 2 litr su içə bilər, narahat ola bilər. Bu xəstə bir stəkan su içə bilər, narahat ola. Ona görə böyrək çatışmayan xəstələrdə maksimum 250-300 mg-dan artıq maye, hələ mən damar şəkli deyirəm ki, qadağandır. Böyrəyə belə deyək, lazım olan qidalar, maye və s. danışdıq. Elə birazdan mövsüm başlayır. Qarpız. Qarpızın istifadəsi. Məsələn, böyrək problemi olanı deyirlər ki, çoxlu qarpız ye. Bəli. Mən bir qarpız haqqında bir şey deyim. Bəlkə də indi baxanlar deyəcək ki, bu həkim nə danışır burada, yerisi hamısı belə. Qarpızı yemək yaxşı şeydir. Amma mədaltı vəzində xəbərin olsun, sonra yiyin qarpızı. Tüm Sabirəbaxtdan bizi izləyirlər, yəni ehtiyatlı olaq məsələdə. İzləsinlər, laf yaxşı. Amma buradan salınırıq hamısını. Qarpızı yemək olar, böyrək üçün çox gözəl bir şeydir. Amma qarpızı yeyəndə ən çox, indi belə deyək, ölkə ərazisində bu dəqiqə hal-hazırda 550 mini keçib şəkər xəstələri. Hələ bu qeydiyyatda olandır, rəsmi nəticədir. Qeyri-rəsmi qeydiyyatsız nə qədərdir? Allah bilir. Qarpız şəkər qaldıra bilir. Mədaltı vəz. Təzyiq qaldıra bilir. Venoz, durğunluq aşağı ətraflarda, ya daxil orqanlarda. Qarpızın böyrək sistemində çox gözəl təsiri var. Amma birinci sən, bir düşüncədən ki, sənin mədaltı vəzin necə işləyir?
Yəni təkcə böyrəyi təmizləmək üçün bədəni bu qədər yükə salmaq da doğru deyil. Mədəaltı vəzində amilaza fermenti var. Bax o ferment normada yuxarı olursa, qarpız yeyərək sən də özünü pis vəziyyətə sala bilərsən. Nədir pis vəziyyət? Qarın köpəcək, şişəcək. Maye deyil ha o. O köpdür. Nədir amilaza parçalaya bilmir. Xəstə olan yeri yükləyirsən. Deməli qarpız yeyəndə köpmək yalnız o fermentin doğru olmaması. Mədəaltı vəzi sağlam olan adam qarpız yemiş yeyəndə ərik yeyəndə heç olmalı deyil. Amma yox elə bir adam. Hamısında problem var mədəaltı vəzidə. Niyə? Biz quru yemək yeyirik, düzdür? Nə yağından yeyirik? Əgər biz anadan olandan bizim yaşımıza qədər zeytun yağından istifadə eləsək, bizim heç bir orqanizmdə problem olmaz. Təbii ki, eləmirik. Qızartma, kör-körənə, fast foodlar yeyirik. Yəni necə gəldi? Küçədə, çöldə, bayırda işlə əlaqədar olaraq vaxtı təyin eləmirik. Ayaq üstə yemək yeyirik. Nəfsimizin qurbanı olaraq bəzən. Və buna görə də istər-istəməz ola bilməz ki, daxil olanda problem olmasın. Və bizim ürəyimiz qarpız istəyəndə soyuq şəkildə. Çox vaxt demək olar ki, həmişə soyuq yeyirik. Soyuq bir tərəfdən spazm yaradı. Öd yolları spazm oldu. Şirə çıxmadı. Bu bir problem. Mədəaltı vəzi bir problem. Hələ bu xəstənin təzyiqi şəkəri varsa, bu xəstə artıq xəstəxanalıq da ola bilər bir dilim qarpızın hesabına. Amma mən inanmıram ki, elə bir normal adam tapılar ki, deyək ki, mən qarpız yansı, mən neçə olmur. Böyrək üçün qarpız gözəl qidadır. Hətta mən deyərdim ki, neçə dənə bura septik dərmanlardan da yaxşıdır. Çünki təbiidir. Yəni, vaxtında yetişmişdən söhbət gelir. Təbii. Hə, təbiidir. Amma bizim daxil orqanlarımızda əgər problem yoxdursa, bəli, gün ərzində 5 kiloluq qarpız da yiyə bilərik. Amma problem varsa, bircə dilim qarpız. Belə dilim yox, balaca. Dilim bəs eləyir. Bəs olun, qarpız qiymətləri öldü. Yəni, biz fəsadlarından tanı deməliyəm onu. Yəni, mən efirə çıxanda həmişə düzdür. Mənə çox adam yazır ki, İnstagram ya digər şəbəkələrdə, siz düzündür. Bəli, düzün demək lazımdır. Yox, doktor, burada bir məsələ var. Yəni, bizim burada sizinlə müzakirəmizin əsas məqzı ondan ibarətdir ki, biz burada çıxıb terminologiyada bildiyimiz bütün ən dərin və ən gəliz terminləri istifadə edərək, biz burada anlaşılmaz nitqindən çıxış eləməyək. Bəli. Bizim məqsədimiz odur ki, xəstəliklər barəsində, həmin o xəstəlikləri yaradan səbəblər barəsində, bəli, gündəlik həyatımızda qidalanmağımız, hərəkətlərimiz, bunların başımıza açacağı oyunlar barəsində rahat müzakirə aparaq. Burada ən çox bilinən məsələlərdəndir ki, böyrəyində problem var, yəni uroloji problemin var, qarpız ye. Məsəl ki, buna diqqət yetirdik ki, əslində onun çox yeyilməsi, çox istifadəsinin hansı zərərləri də ola bilər. Yəni burada məsələni sırf belə kör-köranə üsulla həll eləməyək. Tibbi əsaslarını nəzərə alaq. Hər hansı bir sualda, məsələn, qida varsa, onu birinci mən böyrək şəkil vasitə, yəni böyrək sahəsində izah edirəm ki, yəni baxanlar, eşidənlər çaşıb qalmasınlar. Və bir xəstənin, məsələn, bax, yenə deyirəm, qayda bilir sistitə, xəstənin sistit olmağın səbəbi gəlir xəstə, deyirəm, deyir, 7 kursdur, müalicə alıram 6 aydır. Sağalmır, heç dəyişkənlik yox. Hocam, sistit neçə kurs müalicəyə tabi olmalıdır? Bir şey, bir dənə söz deyim, deyəcəm onda. Görürsən ki, müalicə olunmur, düzdür. O 7 kursu nə edirsən? Bəlkə yenə adam bilmir ki, bu da olmaq edir. Elə ki, olu mümkün deyil, Murad müəllim. Düşüncən, necə indi sənin düşüncən yoxdur ki, sən 7 kursu, kurs bilsiz nə deməkdir? 1-2 dərman deyil, 5-6 minimum, 7-8 dərman. Bəs yaxşı, mən sual verirəm, sistitdir, sən diagnoz qoyublar sizə ki, sistitdir, düzdür, niyə əmələ gəlib, mən belə eləyir. Bəs yaxşı, hər bir xəstə, bu mənim sözümdür və həmişə də deyim ki, öz xəstəlik barəsində səbəbini bilməsə, o xəstə heç vaxt sağalmayacaq. Səbəb. Sistin səbəbi nədir? Üzümə baxır, deyir, nə bilim. Necə yəni, nə bilim? Sən necə ola bilər, sən o həkimdən soruşmursan ki, sən səbəbi nədir? Sistitin yaranma səbəbləri çoxdur. Hər bir xəstənin yaranma səbəbi var. Böyrək çatışmazlığı yaranma səbəbləri nə qədər istəsiniz var. Adi qrip böyrək çatışmazlığı verir. Bəs onu araşdır, tap, səbəbi aradan götür. Bax, o günlərin mən bir məsələ dedim. Mərzanvari daşından bir cavan bir adam müraciət etmiş ki, bu yeganə daşdır, bunun müalicəsi yoxdur, ancaq lazer da, yəni çıxarılmalıdır. Çıxarılmalıdır. Ya böyrək gedir axırda, çünki sonda böyrək çatışmalı yaradır. Və həmin xəstənin biz mədəaltı vəzinin amilazasını təsadüfən yoxladıq, amilaza normadan 5-6 dəfəyə qədər yüksək idi. O amilaza müalicələdi, normaya saldıq, mərzanvari daş əmələ gəlmir. Buna bir səbəb ola bilər bu. Amma demirəm, 100% odur səbəb. Amma ola bilər, fakt əmələ gəlmədi. Hətta onu lazerlə yəni, həkim də zəng elədi ki, 6 aydan sonra sən niyə yoxsan? Salamatsan? Necə yəni, niyə salamat olmasın ki? Səbəbi tapmaq lazım, hər bir şey. Sistinə belə gəlməsinin səbəbini gəlir, xəstə bilmirsə. O xəstə heç bir gigiyena riayət edə bilməz. O sistitin əməli gəlmə səbəbləri barəsində az əvvəl danışmışdıq. Yeni qoşulanlar üçün bunu bir daha xatırladacaq. Amma birazdan reklam fasiləmiz olacaq. Rəşid Mahmudov nefroloqumuz studiyadadır. Böyrək problemləri ilə bağlı, sizin narahat edən hər hansı bir
məqamı buyurub aydınlaşdıra bilərsiniz. 585 35 15-i zəng vura bilərsiniz. Bu şəhər telefonda ölkənin hər yerindən tam ödənişsizdir. Buyurun zəng vurun. Burada studiyada aydınlıq gətirək. Qısa reklam fasiləsi. Canlı yayında müzakirəmiz davam edir. Yaşamaq gözəldirin. Bugünkü müzakirə mövzusu, ikinci müzakirə mövzusu böyrək problemləridir. Sistit deyilən, yəni böyrək sidik kisəsinin iltihabı problemini müzakirə edirik. Qadınlarda daha çox özünü göstərir. Yəni təbii bioloji səbəbləri var və bu səbəblər arasında olan həmin o nələr varsa olur deyəcək həkimimiz. Bir daha deyəcək. Çünki verilişin əvvəlində, müzakirənin əvvəlində bunları səsləndirmişdik. Yeni qoşulanlar var. Problem barəsində həqiqətən də indi eşidib məlumat əldə edənlər var və biz o səbəbləri bir daha vurğulayacağıq. Diqqət, deyək. Deməli, sistin əmələ gəlməsinin səbəblərini deyirəm bir-bir. Deməli, birinci növbədə gigiyenik qaydalardır, düzgün riayət eləmədə, xüsusən uşaq yaşlarında. Qız uşaqlarının yuyunması, bu çox önəmlidir. Öndən arxaya mütəkkəl olmalı, bəli. Və arxaya dəyən əl önə dəyməməlidir. Mütləq. Bu gigiyen adı, bir. İkinci, infeksiyon xəstəliklər, məsələn, qrip, adi bir sadə bir, qızılca, süt çəyi, məsələn, bu tez-tez görülən bir şeydir, xəstəliklərdir bunlar. Bunlar yarada bilər. Sonra bağırsaq problemlərində yaranan sistitlər var. Yəni, burada proteid çöpləri yaradır, eşerika koli infeksiyaları yarada bilir. Ginekoloji xəstəliklərdən yaranan sistit var. Uroloji də böyrənin iltihabı xəstəliklərini, pielonefrit, glomerulonefrit, bunların mənşəyində yaranan sistit var. Radiasiya sistiti var, şua. Yəni, o bizdə olmur. Yəni, o şualanan ərazilərdə olur, ən çox olur. Yəni, radiolokasiya stansiyalı olan yerlərdə radiasyon sistiti var ki, o sistitlər demək olar ki, heç bir müalicəyə tabi olan bir şey deyil. Yəni, o şuanı bədəndən çıxartmaq olmur, deyə mümkün deyil eləmək. Və yəni, bu səbəblər günümüzdə ən çox görsənən səbəblərdir. Ən çox müraciət eləyəndə müayinə vaxtı tapırıq ki, məsələn, xəstədə sistit ən çox yaranıb, bax, bu səbəblərdən. İnfeksiyon xəstəliklər öndə durur, ginekoloji adi doğuş vaxtı, qadın doğuş edərsə və orada da sistit keçə bilər xəstəyə. Bəli, əgər hansı bir infeksiya o yolda varsa və yaxud da ki, həkimin tərəfindən gigiyenik qaydalar əməl eləmədikdə ya sistit yarada bilər. Yəni, bu artıq daxildən deyil, xaricdən ötürülən bir infeksiyanın hesabına yaranan sistitdir. Bu da ola bilər və infeksiyon səbəbləri dedik ki, adi bir qripdən böyrək çatışmazlığı da yarada bilir, sistit də yarada bilir. Yəni, gigiyenik qaydaları, bəlkə bir də qidalanmanı deyim ki, yəni, çox həddən artıq qıcıqlandırıcı qidalar qəbul etdikdə sistin yaranma ehtimalı var, bəli. Və yaxud da ki, olmuş, ən çox yaranmış sistitin aktivləşməsi, yəni gərginlər residiv verərək təkrar qıcıqlanması. Bəli, təzədən kəskinləşməsi, yəni müşahidə olunur ən çox bu qidalarda. Və sistitin dəqiq üzə çıxarılması üçün ultrasəs müayinəsi bəli, və bu iki dənə metoddan ən çox istifadə olunan iki metoddur. Düzdür, məsələn, bizdə paket var. Sistit paket ki, bu ultrasəs müayinədir, həkim qəbuludur, sidin manazidir, qan ümumi və sidin əkilməsidir. Bunlar bir paketə yığmışıq və 50% endirimlə tətbiq edirik bunları və müddətsizdir. Sistitin yəni səbəbini birinci sistit diaqnozu qoymaq üçün iki dənə səbəb. Ultrasəs müayinədə sidik isə dolu baxılmalıdır divarın qalınlığına. Əgər 4 milliyə qədər, normalda 4 milliyə qədərdir. Əgər 4 milliyə yuxarsa, olaraq olmayaraq, yəni bunlar uşaq yaşlarında biraz balaca olur. Sidin yəni ölçüsü, sidik kisəsinin divarının ölçüsü biraz xırda olur, məsələn 2 milli, 2 milli yarım. Amma normal, yəni yetişmiş adamda, 18 yaşından yuxarı adamlarda 4 milli normal sayılır. 4.5 və daha yuxarı artıq sistə şübhə yaradır. Yenə də biz ona sistit diaqnozu qoymaq üçün, dəstəkləmək üçün 50% bildiyi sistit var. Amma qalan 50% təyin eləmək üçün sidin əkilməsini verməliyik. Orada antibiotiklər həssaslıq çıxır və yuxarıda sidikdə olan o 3 gün müddətində çıxır deyə o çox həll olur ki, tam çöksün infeksiya. Eşerika koli çıxır, ya streptokok, ya stafilokok, stafilokok hamı da var və o belə də çox problem yaradır. Hansısa bir infeksiya fonunda o problem yarada bilər. Ona təkan verər. Amma da orada eşerika koli varsa, streptokok və kandida varsa, çox bunlar çıxır. Bu artıq sizi diaqnoz qoymağa əminlik yaradır. Bir şey öyrənmək istəyirəm. Bayaq o 4 mm-dən 7-8 mm-ə qədər biz danışırdıq. 7-8 mm-ində əgər divar qalınlığı belə görünərsə, deməli nə qədər müddəti bu insan sistitdən əziyyət çəkir? Birinci növbədə əgər o böyük adamsa özündən soruşam, ilk dəfə bu nə vaxt başlayıb? Yəni əgər 7-8 mm bir yəni, ay, bu tez mi olur? Bir ay, 2 ay da ola bilər, 5 ilə də ola bilər. Aha. Bəli. Onun təyin edilməsi xəstənin özü bizə kömək eləyir. Yəni anamnez toplamaq lazım xəstədə. Yəni ilk dəfə bu ilk dəfə yandırma göynəmə nə vaxt başlayıbsa, bax elə o vaxtdan da qalınlaşma davam edir.
bunun qanunlaşması yenidir, xəstənin özündən asılıdır. Yəni, əgər vaxtında müraciət edirsə həkimə, şurallah bizdə mümkün deyil vaxtına gəlmək. Yəni, neçə vaxtdan sonra gəlirlər, artıq ölünü diriltməyimizi istəyirlər. O da mümkün olan bir şey deyil. Sadəcə müvəqqəti, amma sistitin 4 mildən yuxarı qalxması, yəni bu xəstə özü deyir ki, məsələn, 5 il bundan qabaq məndə var idi, keçdi. Heç sənəmədim, keçdi. Niyə keçib o? O keçməyib. O xroniki vəziyyətə keçir. Baxın, onu soruşmaq istəyirəm. Məsələn, deyək ki, kimdəsə o yandırma narahatlığında və s. bunu verdi. Müəyyən müddətdən sonra, deyək ki, müəyyən dərmanlar istifadə edir. 7 aptekdən soruşdu, 7 qonşusundan soruşdu, nə elədi, müəyyən çaylardan istifadə elədi. Bu problem bir təhər keçdi. Aha. Bir 3 ay, 5 ay, 7 ay, 1 il keçdi və sonradan təzədən üzə çıxanda bu lap əvvəldən qalan bir şey mi olur, yoxsa yenidən tam fərqli yoluxma mı olur? O, yəni xəstə əgər həmən vaxtı gigiyenik qaydalara riayət eləməyibsə, yenidən yoluxma ola bilər. Amma mənbə var orada. Buna deyirlər xroniki sistitin kəskinləşməsi. O keçməyib, o sağalmayıb. Xeyr, o sağalmayacaq axı. Niyə sağalsın ki o? Sən müalicə, bir insan düşüncəsi var insanın. Getməlidir bir həkimə ki, məni siliyə gedəndə niyə qonşumun qızı, qohumum, əqrəbamda problem yoxdur, məndə var? Sən onlarla bir yerdə olduqca belə, onlara da keçirə bilirsən onu. Yaxşı, müalicə prosesi bu problemi tamamilə aradan qaldırır, yoxsa müəyyən remisiya yaradır? Onun aradan qalması yox, remisiya yaradır. Yəni, ümumiyyətlə biz xəstələrdə hamısı remisiya yaradırıq. Və xəstənin özünün gözləməsi nasıldır? Əgər o gigiyenə, ümumiyyətlə sistit xəstələri həmişə dərman qəbulləməlidir. Hər 3 aydan bir müayinə olub, bəli, dərman qəbulləməli ki, bu kəskinləşməsin. Niyə kəskinləşməsin? Kəskinləşəndə bir dənə bəla çıxardacaq ortaya, o da böyrək çatışmazlığıdır. Vəssalam. Heç sinirləmir. Yəni demək istəyirsiniz ki, əgər sistit varsa, insan həmin andan etibarən ömrünün bütün bu günlərim yandırma getdi sidiyə. Yandırma göynəmə, gözdən yaş gəlmə oldu, sidiyə 30 dəfə getdi, gecələr tez-tez durdu. Damcı-damcı sidiyə ifrazı artıq günü sabahdan müayinə olunmaq lazımdır. Ay, mən 2 dənə dərman var, məşhur dərmanlarda adlarını çəkməyəcəm. Bəli, yəni onları istifadə edirlər. Keçir, keçmir. O gedir, otur sidiyə kisəsinin selli qişasının içində. Və bir müddət orada qlafla örtülür, yatır. Sakitləşdirir. Bəli, bir dənə gözləri soyuq olsun insana, qrip olsun insana, hər hansı infeksiya xəstəlik olsun, immunitet düşsün aşağı. Düşən kimi, yəni o avtomatik olaraq açılır qlafı və çıxır sidik kisəsinin içinə. Çıxdıqca da başlayır onun divarını qanunlaşdırmağa və sidik ümumiyyətlə kisə, yəni sidik kisəsini içindən düzəltmək mümkün deyil. Çünki sidik kisə elə qurulub, o sidik atır heç ölə, o da əzərlər hesabına. Elə bir şey yoxdur ki, onu elə bir sistem yoxdur ki, onu qurasan ki, sonradan, təzdən qoyasan. Ondan sonra sistit xəstələri hamısı sağalar ki. Ki, o ata çölə sidik. Xeyr, sidik kisəsinin hətta ataniyası deyirlər. Ataniya nədir? Boş. O necə ki, parçanı sıxarsan, sulu parçanı sıxarsan, necə ola? Qırışar. Və sidik kisə ataniyası elə olur. Gələn gedir. Bir qram saxlama xüsusiyyəti yoxdur. Bəs bu sidik kisəsinin bu qədər funksiyaları var. Bir dənə infeksiya bu boyda hamısını məhv eləyir. Əslində, o sidik kisəsi barəsində insanların bilgiləri yoxdur, zəifdir. Bəli. Sidik kisəsini sadəcə olaraq bir torba kimi təsəvvür edirlər. Dolanda aşağıdan sfinkter bıraxır və onun içərisində olan sidik çıxır və salam budur. İndi mən bir şey deyim, Murad müəllim. Söz-söz deyirlər ki, sidik istərildi nə? Sidik nə istərildi? Çox maraq. Əvvəllər müalicə metodu var ki, sidik içməklə müalicə edirlər. Yaralı barmaq məsələsi duran yerdə çıxmıyor baxı? Yaralı barmaq, bilirsiniz necədir? Yaxşı, o vaxtı düzdür, eləyirdilər. O vaxtki immunitetlə, insanların yaşayış tərzi indiki bir deyil axı. Yəni o vaxtki sidiklər steril idi, belə mi deyirsiniz? Belə demək olarsa, amma ümumiyyətlə sidik adı steril deyil. O sidik bədənə lazım olsaydı, niyə çıxırdı o? Böyrəkdə 2 dənə sidik əvələcək, ilkin və son sidik. İlkin sidik zülalla zəngin olur, o heç vaxt çıxa bilməz. Böyrək çatışmazlığında sidikdə zülal miqdarı çox olur. Yəni o sidik nə gəldi çıxardır. Amma normal böyrəkdə ilk sidik heç vaxt çıxmamalıdır. Çıxırsa deməli büzüşməyə meyillik var. İçdik geri sorulur. O bədənə lazımdır. Amma ondan hazırlanan son sidik çıxır. Məsləhət olsaydı o da qalardı. Burada maraqlı bir məqam var. Adətən deyirlər ki, o el təbabəti həqiqətən də əsrlərdən süzülür gəlir. Ona görə də yaralı barmaq məsələsində uşaqların sidiyini istifadə edirlər. Əslində ümumiyyətlə yanıqlarda da eləyirdilər onu. Yanıq olanda sidiyi vururlar. Məsələn uşaq sidiyi. Hə, bəli, bəli. Niyə? Çünki yəni o indiki uşaqlara aid deyil o. O vaxt uşaqlara aid. Vəssalam. Hə, o indiki uşaqlar üçün indiki uşaqlar ana bətnindən problemlər olur. Heç ananın hamiləlik müddəti o qədər problemli olur ki, yəni düzgün həkimə getmirlər vaxtında. Heç ana heç bir hamiləlik 90% hamiləlikdə deyirsən ki, 12-ci həftəsində infeksiya yoxlamışam. Deyir o nə deməkdir? Bilmirəm, onu deyən lazımdır buna. Bunu qeydiyyata götürən yerdə deyən lazımdır. Bəs o uşağın gələcəyi, sabah o uşaq doğulan uşağın sidiyi nə olacaq? İnfiniyo. Ona görə doğulan uşaqlar bizim yanımıza gəlir. Biz uşaqlarla adətən çox məşğul olmuruq. Amma gəlirlər 3 yaşında, 4 yaşında uşaqlar qlomerul nefrit, artıq böyrək fəaliyyət göstərmir. 3 yaşı var, bunun. Bu hələ 3 ildir dünyaya gəlir və zəməlli gün görməyib, yaşamayıb bu. İndəndən bunu artıq
Böyrək problemi var. Böyrək yoxdur, bəli. İndiyəndən bunu diaz aparmaq lazımdır. Bəyəkş, bu nə vaxta qədər yaşayır? Anada olanda uşağa bir il möhlət verilir böyrək çatışmazlığı doğulana ki, bir il müddətində getirmə böyrək dəyişdir tam. Bir ildən sonra uşaq yoxdur. Amma diaz xəstə adamı 20 il yaşayır. Amma necə yaşayır? Ona yaşayış demək olar. Mən şəxsən kim necə başa düşür? Ona yaşayış demirəm mən. Sən gedirsən 20 il diazə gedən adam, böyrək çatışmazlığı adam, hesab elə onun qanındakı maddə. Bir dənə onun qanında albumini, kalium, natrium, kalium, kalsiumu yoxlamaq lazımdır. Gör nə vəziyyətdir. Ona nazim belə baxanda deyirsən, bu adam sağdır. Bax, belə bir şey deyirsən. Niyə? Çünki o aparatda, niyə biz mənim yaradanda mərkəzi demişəm ki, dializsiz həyat? Mən heç kəs inciməsin məndə. Çünki mən, siz gərək hər şeyin düzünü danışasın və xəstəyə hər şeyi düz izah eləyəsən ki, xəstə bilə ki, bunun çarəsi var ya, yox. Yalandan xəstənə apar gətirməyin bir mənası yoxdur, gəl yoxdur çarəsi. Yəni, o aparat kreatini salsa da belə, yanaşı kompleks, müalicə olunmasa, heç vaxt oradan bir uğur gözləmi olmaz. Yəni, insanın öz böyrəyini heç vaxt əvəz eləyə bilmir. Mümkün deyil. Davamlı olaraq insan yanına gələn bir şeydir. 240 qramlıq böyrəyin təmizlədiyi qanı 700 kilolu aparat təmizləyə bilmirik. Və eyni zamanda bu axı davamlı olaraq insanın yanında həllənmir. Həftədə 3 dəfə gedirlər, bəli. Tək onu deyir, mayeni çəkirlər bədəndən, bütün minerallar çəkilir, vitaminlər. Yəni, dializə gedən xəstələr bunun nə qədər ziyanlı olduğunu bilmirlər. Eyni zamanda da artıq dəhşətli bir proses olduğunu, yəni bu kefindən heç kim yetmir. Artıq məcbur olanda bu son çıxış yolu olur. Bir də indi mən bir şey dedim, bayaq ki, o xəstə ki, o səbəbini bilməsə, o sağalmayacaq, o nəyə aiddir? Çox adam səhv başa düşə bilir. Yəni, hər bir xəstəyin səbəbini izah eləmək lazımdır. Eləmirsənsə, onu heç müalicə eləmə. Çünki o sağalmayacaq. Niyə? Çünki psixoloji sağalmayacaq o xəstə. Düşüncə tərzdən sağalmayacaq. Sənin yanından çıxıb gedəcək, deyəcək, ya, görəsəm, bu xəstə müalicə. Sən səbəbi bilmirsənsə, xəstəyi izah eləmək lazımdır. Biz izah eləyirik xəstəyə, sənin problemin bundan əmələ gəlib. Və biz böyrək çatışmazlığını müalicə eləmirik, yaradan səbəbi müalicə eləyirik. Mən sizə bir şey öyrənmək istəyirəm. Verilişimizin vaxtı yekunlaşır, artıq bir neçə dəqiqəmiz qalıb, saniyələr hesablayacaq. Yanınıza gələn 10 sistit problemini xəstədən neçəsində sistiti tam aradan qaldıra bilirsiniz, neçəsində bu mümkün olmuyor. Yəni, sadəcə olaraq insanların buna reaksiyası və müalicənin gedişatı üçün maraqlıdır. Yaş 60-a qədər 10 nəfər müraciət edirsə, onun 7-8-ində effekt ala bildik. Effekt amma, tam müalicə nə mi söhbət edir? Tam müalicə, bəli. Amma dərman tam müalicə edəndə tam ağrılar keçir, tam siliyə gedir. Normal gedir tam. Amma bir həftədə bir dəfəmi, iki dəfəmi dərman qəbul edir. Bir dənə, yəni, silik hissəsində o infeksiyanın kökünü qurutmaq mümkün deyilmi? Tam xəstədən asıldı o. Yəni o xəstə gicinik qaydalar məsələ xeyir, amma gicinik qayda əməliyyəsə, bəli, nə yoxdur ki? Mümkün. Bəli, bəli. Sidi, ora gələn sidiyin özü hətta belə o infeksiyanı qıcıqlandırmamalıdır ki, üzə çıxsın, kəskinləşsin. Hətta orada qidalanma da bəli. Və s. bunlar birinci növbədə sistiti müalicə eləmək istəyiriksə, sidi kisəsini deyək, belə deyirəm, ümumiyyətlə, lord dildə, sidi kisəsinin immunitetini, müqavimətini qaldırmaq lazımdır. Onu qaldırmaq üçün eləmək lazımdır. Ora qan dövranını yaxşılaşdırmaq lazımdır. Bir dənə 1 qram gəlirsə qan onu 5 qram eləmək lazımdır ki, qoy qidalanma yaxşı olsun. O infeksiya orada dərmandan, o qan dərman qanınla gəlir, yəni qan gətirir dərmanları. Siz bir dərmanı düzgün təyinatı versək, məsələn xəstə var ki, sistitlə kəskin vəziyyətə gəlir, bir paket yazırıq ona, bir dənə paketi, içir, düzəlir. Düzəlmir, bu spirit, yəni sancı ağrılardan götürülür, proses qalır. Aha, sonradan gəlir, yavaş-yavaş müalicəsini aparır onun və ümumiyyətlə sistit müalicəsi, indi efirdən deyirəm, bilinənə bilsin, uzun çəkən bir şeydir. Uzun çəkir. Yəni, buna hazır olmaq lazımdır. Bəli, hazır. Yəni, həkim yanına gələndə, həkim desə ki, bu proses uzun davam eləyəcək. Burada siz deməyin ki, xeyr ola bu qədər o, davam eləyir. O, niyə dedim mən xəstə nasıl? Çünki xəstə vaxtına gəlmir axı. Hansı xəstə həkimə vaxtına gedir? Heç kim. Ona görə də dərinləşmiş vəziyyətə gəlirlər. Sonra gəlib deyirlər ki, bunun niyə müalicəsi olmadı? Sən bugün ağrıdınsa, necə o başa? İnsana Allah canı bir dəfə verir də. Sən heç kəs ağrıdan ağrımaq istəməz. Sən onu ağrı-ağrı isti vannada, marqanis vannasında oturub, başqa gedib 2 dənə, 3 dənə xırda dərmanlar qəbul eləyib, onu yüngülləşdirmək istəyirsənsə, o mümkün olan bir şey deyil. Elə günü səhərdən gedib təşmə qoy müalicəsinin başlasında. Elə tez dənə düşürsünə ki, bir başqa problem çıxmasın. Doktor, təşəkkür edirik gəldiyinizə görə. Yeni mərkəziniz xeyirli uğurlu olsun. Mahmudov Böyrək Mərkəzi. Belə bir mərkəz fəaliyyətə başlayır və burada xüsusi endirim paketlərindən istifadə edərək siz uroloji, nefroloji bütün o problemlərinizi həll edə bilərsiniz. Ekranın telefonlar təqdim olunur. Buyurub, zəng vurub, ətrafını soruşa bilərsiniz. Bizim vaxtımız yekunlaşır. Həftənin ilk proqramını
təqdim elədik. Ta əvvəldən Sənin xanımla burada biz uşaqlarda nitq qüsurları, kəkələmə problemlərini müzakirə elədik. Ardından dəyərli dostumuz, dəyərli nefroloq Rəşid Mahmudovla böyrəkdən üzü aşağı bütün uroloji problemləri müzakirə elədik. Əsas da CD hissəsinin iltihabından danışdıq ki, bu problem sizin üçün xırda yola verdi bir şey olmasın. Çox ciddi fəsadlar ola bilir. Özünüzü qoruyun, sabah saat 2 tamamda yenə burada yayında olacaq. Hələlik.